Türkiye Ligasının ikinci turunun ikinci oyununda Dark Horse komandasının OGT komandası sizə gəlir. Hal-hazırda OGT komandası hücum qurmağa çalışır. Top 10 nömrəli futbolçudadır. Sakit. Komanda yoldaşını atır. 13 nömrəli futbolçu Fariz. Sakit görək nə edir. Sakit atır. Farizə top çatmadı Rəşad. İndi Dark Horse komandası hücuma çıxmağa çalışdı, alınmadı. Fariz pas alınmadı. Top kapıdan keçmədi. Cərimə zərbəsi əlinə dəymişdi. 11 nömrəli futbolçu Kərəmin əlinə dəymişdi top. OGT komandasının Fariz zərbəsi qapıçı mükəmməl seyv eləyir. Orxan mükəmməl seyv elədi. Dark Horse qapıçısı. Uğur. 9 nömrəli futbolçu Malik. Malik itirdi topu. İndi Fariz. Dördüncü nömrəli futbolçu Rəşad atır komanda yoldaşına. Gol girmədi, top kapıdan keçmədi. Farizin zərbəsi alınmadı. Az qala top kapıdan keçsəydi, amma top kapıdan keçmədi. İkinci zərbə olacaq. OGT komandasının 10 nömrəli futbolçu Sakit ikinci zərbə yerinə yetirəcək. Bu üçüncü zərbə nə ilə 11 nömrəli futbolçu zərbə. Kərəmin zərbəsi alınmadı. Növbəti zərbə gəlir. O 90 nömrəli futbolçu Vasifdən top qapıdan keçmədi. İndi Dark Horse'un bir nömrəli qapıçısı Orxan başlayır topu qapı xəttindən. Malik top itirdi. Şimdi 10 nömrəli futbolçu sakitdə. Yan xəttin topu başlayır. 14 nömrəli futbolçunun zərbəsi alınmadı. Fariz görə nə edəcək? Rəşad içində amma sonra digər komanda yoldaşını atdı. 10 nömrəli futbolçu. Gol! OGT komandası bu oyunda 1-0 hesabı ilə önə keçir. Gəlin qolun təkrarını izləyək. Komandası da iş qolun qazandırır Kərəm. OGT 1 Bakol 0. Mərkəzdən başladı Dark Horse komandası. 23 nömrəli Uğur atır komanda 9 nömrəli futbolçuya. Malik. Malikin pası. Rəşad top itirdi. Yan xəttdən başlayacaq OGT komandası. Fariz. Fariz'in zərbəsi. Gözəl zərbə idi amma top qapıdan keçmədi. Dört nömrəli futbolçu zərbə və gol. 11 nömrəli futbolçu Kərəm topu qapıdan keçirdi. İkinci topu vurur Kərəm. Oyunda dublə imza atır. Gəlin qolun təkrarını izləyək. OGT 2 Dark Horse 0. Mərkəzdən başlayacaq. 9 nömrəli futbolçu Malik. Dark Horse komandasında. İndi uğurda da top. Əli. Komanda yoldaşından oynuyor. 4 nömrəli futbolçu Əli. Çıxdı topu. Lakin yenidən qazanır Dark Horse komandası. Uğur. Rəvanın zərbəsi qapıçı mükəmməl elədi. Rüfət topu qapıdan keçməsini imkan vermədi. Əli. Qapıçı ilə oynayacaq, oynamadı. İndi Farizin pası.
Çobut Şef müdafiə xəttində. Baba gəldi atam. O tərəf, o tərəf. Rəvan. 9 nömrə. 20 nömrə futbolçunun zərbəsi, top qırpə. Araq qoyuladı. Emi. Emi gelsin ha. Zayet. Rüfet'in pas alınmadı. 11 nömrəli futbolçu Kerem. Görün yine de Kerem. Faris. Faris topu kapıya vuracak mı? Kerem. 14 nömrəli futbolçu. Rəşad. Pas atsa da çatdı komanda yoldaşına. İndi Fariz görə nə edəcək? O getən hücum alınmadı. Yan xəttdən başlayacaq o keti. Top 4 nömrəli futbolçu Emilə dəymişdi. Ondan meydan tərk eləmişdi. İndi o getən növbət hücum alınacaq mı? Komanda hücum Kerem. Topa çata bilmədi. Orxan başlayacaq kapıdan. Ali. Uğurla oynuyor. Rəvan. Rəvan. Kerem. Kerem ne edecek? Zərbə qopuyor. Güzel bir zərbə idi. 14 nömrəli futbolçudan. Rəşaddan. Top kapıdan keçmədi. Kapının üstündən keçir top. İndi Dakkors komandası. Rəvan. Komanda yollaşladı. 9 nömrəli futbolçu. Malik. Uğurla oynuyor. Faris. Kaban ortada kal sen. Ali sen. Kucu. İndi gel. İndi gel. Kaban ortada kim tut? Kaban da o. Evet. Şu. Şu arabesk. Rüfet'in pası çatmadı. Komanda yollaşına. Kapsu Rüfet'in pası. Komanda yollaşına. İndi uğur. Dakkos hücumunu izləyə bilər. Əli atır. 10 nömrəli futbolçuya Rəvan. Rəvan pas atır. Komanda yollaşına. Malik top itirdi. Hücum məntiqi sonluqla nəticələnmir. Yan xəttdən başlayır. OGT komandası. Oldu. 14 nömrəli futbolçu Rəşad top atıda bilmədi. Dakkos komandası yan xəttdən oyunu başlayacaq. 4 nömrəli futbolçu başladı topu Emir. Rəvan. Atır komandır. Ali. Təkdi. Niyəcə? Ali vurur. Top kapıdan keçmədi. Əla bir zərbə idi. Top kapıdan keçmədi. Nəhayət ki, Dakkors komandasının hücumunu izlədik. Uzun müddətdən sonra. İndoqete komandası. Hücum qurmağa çalışılmadı. Yan xəttdən başlayacaq. Emi. Rəvanla oynuyor. Rəvan özüdür. Pası çatmadı komanda yoldaşına. Rəşad. Top Rəşaddaydı. Faris. Farizin pası komanda yoldaşına. Rəşad. Farizlə oynayacaq mı? Fariz. Vurmadı. Komanda yoldaşına verdi. Komanda yoldaşı. Ondan dəli futbolçunun zərbəsi alınmadı. Sakitin zərbəsi alınmadı. Orxan imkan vermədi. Top kapıdan keçsin. Dakkorsun qapısı. Əli oynadı. Bu episodda. İndi Əli. Pas atır komanda yoldaşına. Malik çap. Vura bilmədi topu kapıya. Faris keçə bilmədi. İndi Ali.
Əli nəyini edəcək? Komanda yollaşında gözəl bir pas qapıcı. Çox nömrəli futbolçu. Emin gözəl kəllə ilə topu qapıdan keçirməyə çalışsa da qapıcı buna imkan vermədi. Rüfət əli oynadı burada. Rəvan. Revan. Fərq azalır. Gəlin qalan episodunu təkrar izləyək. Doqquz nömrəli futbolçu Malikdən. 2-1. O getirir. Qoşdur. Orxan gözəl seyv elədi. Qoşdur. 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 Orxan indi. Ya şut zərbəsi olacaq. 10 nömrəli futbolçu. Sakit. 14 nömrəli Rəşad. Rəşadın zərbəsi. Xeyir dəqiq alınır. Uğur. Uğurun pası ayaladı. Çatmadı əliyə. İndi. Ayala, ayala. Səndi. Ay sağ ol. 14 nömrəli futbolçu. Və top qapıdan keçmədi. Əla bir epizod idi amma top qapıdan keçmədi. 10 nömrəli futbolçu. Sakitin zərbəsi. Qolla nəticələnmədi. İndi Dakors, Rəvan. Emin oynuyor. Sakit. Qapıcı Orxan yələndi topa. O yetənin hücumun qarşısını alır Orxan. Uğur. Uğur keçdik. Əla. Əla keçdilər idi. Lakin top itirdi. Malik. Malik vuracaq mı topu? Uğur. Oy oy oy. Rəşad, Rəşad görəyini inəyəcək, oyuna daxil oldu Rəşad. Bak, korsun oyuncusu, əvəz etmə oldu. Siz, axına qədər, axına qədər. Rəşad rəqibini keçməyə çalışsa da imkan vermədi. Kaman, rəqibin eyni adlı oyuncusu Rəşad. Zərbə, qapı kirindən qaydır, onunla qapı qorxunun zərbəsi. Alınmadı. Rəvan idi. Rəvan topu qapıdan top qapı dirəyindən qayıdır. İndi Dakorsun hücumu. Rəvan. Uğurun zərbəsi və oy gol. Hesab bərabərləşir. Əla bir gol gəlir Uğurdan. Komandasına uğur gətirir Uğur. Gələn golun episodunu təkrar izləyək. Dakors 2, OGT 2, Rəvan, görə nə edəcə Rəvan, Rəvanın zərbəsi, top qapının üstündən keçir, Arda ağzını uzunlar qoymağa çalışır,
Dark Horse komandası. Faris. Faris. Ona karşı çabukluk. Dört numaralı futbolcu Emil ona karşı çabukluk eləyir. Hakim bilir ki cərmə zərbəsidir. Cərmə zərbəsini 11 nömrəli futbolçu Kərəm yerinə yetirəcək. Xeyr. Topun arxasında 3 dənə oyunçu var. Görə hansı yerinə yetirəcək. Zərbə Kərəmdən. Top canlı sətdən qayıdı. İndi Rəvan Dark Horse komandası yan xəttdən topu başladı. Emil Uğur Rəvan komanda əla paslaşır. Rəşad Rəşadın zərbəsi qapısı qaytarır Rüfən. Dark Horse'un qapısı imkan vermədi top qapıdan keçsin. Rəvan Rəvanın pası çatmadı, komanda yollaşına malikə çatmadı. İndi Uğur. Uğurun zərbəsi alınmadı. 10 nömrəli futbolçu. Sakit. Uğurdan almışdı topu. İkincidən zərbə. Farizə çatmadı. Zərbə. Qeyri dəqiq alınır. O getənin üzümü qeyri dəqiq alındı. Rəşad. Aslan sizindədir. Rəşad topu itirir. Zərbə. Uğur. Zərbə. Qapısı ayaqları ilə topu. Sıyırır. Uğur. Emil, Emil görə nə edəcək? Getin hücum alınmadı. Şimdi Rəşad başlayacak topu. Zərbə! Qapı direğindən qaydır. Kərəmin zərbəsi qapı direğindən qaydır. Rəvanın zərbəsi top qapıdan keçmədi. Top qapının yanından keçir. Əla bir oyun izləyirik. Timeout bir dəqiqəlik. Timeout elan edir hakim bir dəqiqəlik. Timeout bitdi və birinci sədə davam edir. Zərbə! Gözəl bir zərbə gəlmişdi komandanın kapitanı Farizdən. Amma qapçı Orxan barmaqları ilə topu çıxardır. İkincidən zərbə olacaq. Görə bu ikincidən zərbə necə olacaq? Burada səsim düşür. Qaldırır, lakin Rəvan bunu icazə vermədi. Dakika olsun. Oyunçusu.
4 nömrəli futbolçunun zərbəsi. Elməddinin zərbəsi qolla nəticələnmədi, amma əla zərbə idi həqiqətən də. Komandalar qoluma cəhd edirlər. Zərbə qapıçı. Gol! 13 nömrəli futbolçu xaricin zərbəsindən sonra 10 nömrəli futbolçu sakit topu qapıdan keçirdir. Hesab 3-2 olur. Gəlin qolun təkrarını izləyək. Mərkəzdən başlayır. Lidz komandası. Dört nömrəli futbolçu. 13 nömrəli futbolçu görə nə edəcək? Zərbə! Qeyri dəqiqə alındı. Xarici zərbəsi qeyri dəqiqə alınır. Zərbə yenə alınmadı. Dörd nömrəli futbolçu zərbə gəlir. Qapçı yerindədir. Orxan yerindədir. Yeni daq qorsun cümu. Alınmadı Rəşad. Topu qapıya vurmaq istədi. Alınmadı. İmkan vermədi. OGT-nin müdafiəsi. Rəşad. Rəvan, uğurla oynuyor. İndi daq qorsun cüməyəcə olacaq. Rəşad. İmkan vermədi. Əla qurtarış qapçıdan. Rüfətdən əla qurtarış. Rəşadın zərbəsi qeyri-də qalmır. Top qapıçına keçir. Dəqiq pas atmışdı komanda yollaşı Rəşada. Amma top qapıdan keçmədi. İndi... Paris zərbəsi qapıçı Orxan yerində. OGT-nin hücumunu izlədik. Zərbə gəlir. 10 nömrəli futbolçudan sakitdən və 2 hissəni bitirir hakim. Bu hücumda da 2 hissə bitir. Komandalar fasiləyə yollanır. Başlayır artıq. OGT komandası 3 hesabı ilə öndədir. Emil. Emilin pası alınmadı. Rəvanın zərbəsi. On üç nömrəli futbolçu zərbə. On nömrəli futbolçu da. Görək necə on nömrəli futbolçu. Sakit topu qapıya vura bilmədi. On nömrəli futbolçudan zərbə. Alınmadı. Emilin zərbəsi. Qapıçı ayaqları ilə qaytarır. Rüfət. Emil. Emilin zərbəsi. Kərəm, 10 nömrəli futbolçu ilə oynayır. Sakit. Kərəmin zərbəsi. Top qapının üstündən keçir. OGT-nin hücumunu izlədik. Komanda ikinci səhvə başlayıb. Getmə Rəşad, getmə.
Emir. Emir Gören ne niyetle? Kamanda yollaşını oynuyor. Uğur. Uğur'un zerbesi. Hakim bildirir ki yüzünden zerbe olacak. Top sonda OGT komandasının kapısına değmişti. Rıfat'a değmişti. Yüzünden zerbe. Uğur. Kamanda yollaşını atmadı. Emir topa satmadı. İndi OGT komandası. Başladı topu kapıdan. Alınmadı komandanın hücumu. Dark Horse komandası yan kartlarına başladı. Faris bitirdi topu. Revan. Revan'ın zərbəsi. Rüfət yerindədir. Ordunun da gözəl uzaqlaşdırma gəldi. Zərbə Rüfət yerindədir. Ey Allah sən Rüfət bu oyunda. Dalbadal hücumların qarşısını aldı Rüfət qapçı. Emir. Geldi. 13 numaralı futbolcu. Faris. Alınmadı. Faris. Zərbə Kərəmdən alınmadı. Faris'in zərbəsi alınmadı. İndi Dark Horse komandası hücum qurmağa çalışır, alınmadı. Faris. Faris'in pası çatmadı komanda yollaşına. Dark Horse'un 13 nömrəli futbolçu topa gələn Əli atır Emilə. Revan. Revan top itirdi. Sakit. Görək kimlə oynayacaq. OGT'nin oyuncusu. Əli top itirdi. Hakim bildirir. Cərimə zərbəsi var. Farizə qarşı cərimə zərbəsi var. Olardı. Sakinlər top qapıdan keçmədi. Revan, Revan. Emir. Emir futbolçu, Kərəm. Zərbə. Zərbə gəlir. Top qapı dirəyindən qaydı. Malik. Nargin pas çatmadı. Olmadı. Zərbə gəlir Revandan. Top qapıdan keçmədi. Uğur. Revan. Zərbə. Qapçı Rüfət yerindədir. İndi OGT hücumunu izləyəcəyik. Hücum məntiqi sonluqla nəticələnmədi. Yan qatdan başlayacaq OGT-nin oyuncusu. 5 dedik orada şurada.
Reşat, 13 numaralı futbolcu, Fariz'le oynadı. Fariz Gören'le de Kamanda'nın kaptanı. Fariz bu oyunda doğrudan güzel oynuyor. Kamandasına böyle desteği olur. Sakit. Fariz Gören ne niyete? Fariz. Fariz geçti serbestsi. Top kapının üstünden geçir. Hücum dəqiq olmadı. İndi Dark Horse'un hücumunu izləyəcəyik. Uğur. Rəvan. Zərbə. Qop, sürfət yerindədir. Növbəti zərbə gələcəkdə alınmadı. Fariz 90 nömrəli futbolçu ilə oynadı. Vasif. Fariz alınmadı bu hücum. Uğur Emil'lə oynuyor. Emil görə nə edəcək? Pası çatmadı komanda yoldaşına. 9 nömrəli futbolçuya çatmadı Malikə. İndi Emil kimdən zərbə yerinə yetirəcək? Dark Horse'un oyuncusu. Pas çatmadı. Uğur. Emin oynamaq. Zərmə zərbəsi. Emilə qarşı zərmə zərbəsi. Kobuzluq var idi Emilə qarşı. İndi topun arxasında rəvandır. Zərmə zərbəsini o yerinə yetirəcək. 10 nömrəli futbolçu. Dark Horse'la. Görək bu hücum necə olacaq? Zərbə! Top qapıdan keçmədi. Uğurun zərbəsi. Qapıdan keçmədi top. On nömrəli futbolçu. Yaxşı, gəl, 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 gəl. Sakitin. Köməklə, köməklə, qaçma. Rəvan. Malik. Uğur. Zərbə. Necə bir şey idi. Komandasını Rüfət qoldan xilas elədi. Əla bir xilas idi. O qədər komandasının qapıçısı. Uğurun pası çatmadı komanda yoldaşına. Fariz, Fariz'in zərbəsi. Orxan, barmaqları ilə topu çıxardır qapıdan. Rəvan. Dark Horse'un izləyəcəyi. Rəvan, zərbə vuracağımı qapıya. Rəvanın zərbəsi top qapı trenində qaydır. Əlidən zərbə gəlir. Top qapıdan keçmədi. Bu dəqiqələrdə Dark Horse'un hücumları səngimir. Ard-ardına hücum edir komanda. Fariz. Sen de sağ. Kenan kapsınla bağlayacağız. Zerbe gelecek mi? Sağ da onçundan ayak sürüyor. Bana, Zerbe zerbesi. O YT komandası hücuma keçməyə çalışır. 4 nömrəli futbolçuna da top. İndi Dark Horse'un hücumu. Rəşad zərbə vurur və gol! Möhtəşəm bir gol gəlir. Hesab
bərabərləşir bu maçda. Rəşad komandasına bərabərli topun qazandırır. Hesab 3-3. Gəlin qolun təkrarını izləyək. Dark Kors 3, OGT 3. Sonda OGT'nin oyuncusuna dəyərək meydanı dərk eləyir. Niyahətdən başlayır. Dark Kors komandası. Uğur pasını verdi. Çatmadı komanda yollaşına. İndi OGT'nin hücumu alınmadı. 10 nömrəli futbolçu sakinin pası komanda yollaşına çatmadı. OGT hücumunu izləyəcəyik. Xeyir alınmadı. Malik komanda yollaşına oynayır. İndi Dark Kors əksizdadır. Rəşadın zərbəsi qapısı Rifət yerindədir. Hesab oyunda bərabərdir. Oyunda dramatiklik, gərginlik və həyəcan daha da artıb. Zərbə alınmadı. OGT komandasının oyunçusu Kərəm topu qapıya vursa da alınmadı. İndi Uğurun zərbəsini izləyəcəyik. Komanda yollaşını atır. Rəvanın zərbəsi qeyri dəqiq alınır. Qapıdan çox xeyir alanı keçir top. Xeyr aralı çəkdi top qapıdan. İndi Rəvan komanda yollaşından oynuyor. Kərəm Rəvan Rəvan Zərbə Rəşaddan top qapıdan keçmədi. Dark Kors komandasının dokunmaqlı nömrə futbolçu topu qapıdan keçirə bilmir. İndi Kərəm topu qapıya vura bilərdi amma imkan vermədi. Keçmə. Dark Kors'un müdafiə səddi indi. Əksucum görə nə ilə nəticələnəcək. Zərbə Rəvandan qeyri dəqiq alınır. Dark Kors'un 10 nömrəli futbolçusunun zərbəsi qeyri dəqiq alındı. İndi OGT komandasının qapıçısı qapı xəttindən topu yerinə getirir. Zərbə gəlir. Lakin alınmadı. 13 nömrəli futbolçu Farizdən zərbə gəldi alınmadı. Rəvan komanda yoldaşı Rəşadla oynayır, alınmadı. Əksüzüm necə olacaq? Fariz komanda yoldaşını oynasa da son anda Uğur buna imkan vermədi. Zərbə. Zərbə! Geri dəqiqə
alınır. 10 nömrəli futbolçunun zərbəsi, Sakitin zərbəsi qeyd dəqiqə alındı o qədə komandasından. Top qap xəttini aralı çəkdi. Kərəm görə nə edəcək? Kərəmin pası çatmadı komanda yoldaşına. İndi zərmə zərbəsi. Kərəmə qarşı kobudluq. 10 nömrəli futbolçu Rəvandan. Hakim bildirir ki, zərmə zərbəsini yerinə yetirəcək. OGT komandası. Görək bu hücum necə olacaq? Topun qapısında kapitan Fariz durub. Zərmələr 3-2. Zərbə. Alınmadı. Aslında 9 nömrəli futbolçu Rəşad. Uğur. Rəvanla oynuyor. Rəvan. Görək Rəvan ne edəcək? Kerem. Kerem komanda yollaşına oynuyor. Fariz. O da komanda yollaşına oynadı. Zərbə top kapıdan keçmedi. Rəvan. Oradan oynadı. İndi top yenə Rəvandadır. Yan xəttdən başladı. Kors komandası. Lakin top itirirlər. İndi o getirin ucumu və gol! O getə komandası. Parisin golü 4-3 hesabı ilə önə keçir. Gəlin qol təkrarını izləyək. Fariz. Fariz. Fariz'in zərbəsi kapı trindən qaydı. İkincidən zərbə olacaq hakim deyir. Son anda Orxan'a toxunuş var idi. Dax korsun kapısına. İndi o getənin hücumu alınmadı. Maliş komanda yoldaşına oynuyor. Uğur. Uğur ne edəcək? Komanda yoldaşını atmağa çalışdı. Rəşad topa çata bilmədi. İmkan vermədi. 90 nömrəli futbolçunu Vasif buna imkan vermədi. OGT komandasından. Rüfət barmaqları ilə topu çıxardır. Bir nömrəli futbolçu Seyinin pası çatmadı. Hələ ki OGT-nin bu oyunda üstünlüyü davam edir. Oyunun bitməyinə artıq 4 dəqiqə qalıb. OGT komandası bu oyunda öndədir. 4-3 hesabı ilə. İndi görək OGT komandasının hücumu necə olacaq? Fariz. Fariz'in zərbəsi son anda 50'ye dəydi. İndi yenidən ucum ve gol! Sakitin zərbəsi möhtəşəm qolla nəticələnir. Gəlin qolun təkrarını izləyək. OGT komandası hesab arasındakı fərqi bir qədər də artırır. Hesab 5-3 olur. Doğrudan da əla bir qol gəldi. Bəlkə də artıq OGT komandası bu oyunda müqəddəratını həll edib. Komanda 5-3 hesabı ilə öndədir. Mərkəzdən başladı.
Dark Horse komandası Revan eliyle oynadı. Orhan. Orhan'ın pası. Ali. Reşat. Ali. Alınmadı. Büyük çabukluk. 14 numaralı futbolcu Reşat Azqala rəqib oyuncusunu ağır zədələmişdi. İndi Dark Horse komandası cərimə zərbəsini yerinə yetirəcək. Topun arxasında Reşatdır. Görək topu qapıdan keçirə biləcəkmi? Canlı səddi qurur hakim. Milli dərəcəli hakim Məmmədov Ümmət. Oyunun bitməyinə az qalır. Hakim oyuncuları sakitləşdirməyə çalışır. Reşadın zərbəsi necə olacaq? Zərbə! Canlı səddən ayırır. Hakim bildirir. Penaltı, hakim penaltının olduğunu bildirir. Görək hesab arasında fərq azalacaq mı? Dark Horse bunu reallaşdıra biləcək mi? Topun arxasında Revandır. Revanın zərbəsi. Təbrik edirik. Oyun artıq bitdi.